Ötən gecə Zərdabda ağır yol qəzası baş verib. Mətbuat az bildirir ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupunun məlumatına görə hadisə saat 20 radələrində Kürdəmir-Zərdab yolunda baş verib. Ağcabədi rayon sakini Niyaməddin Quliyev idarə etdiyi VGV U75 plus markalı avtomobillə hərəkətdə olan zaman idarəetməni itirib, nəticədə avtomobil yoldan çıxaraq aşıb. Qəza zamanı nəqliyyat vasitəsində olan 2 nəfər hadisə yerində ölüb. Sürücü və digər 6 nəfər sərnişini isə müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Faktla bağlı Zərdab rayon polis şöbəsində araşdırmalar aparılır. Əldə etdiyimiz məlumata görə qəzaya düşən avtomobildəki 9 nəfər bir ailənin üzvü və yaxın qohumlar olub. Hadisə nəticəsində ölənlərdən biri sürücü Quliyevin 13 yaşlı qızı, digəri isə yaxın qohumu olan 4 yaşlı qızdır. Hadisə nəticəsində ağır xəsarətlər alan sürücü Quliyevin digər qızı isə səhər saatlarında xəstəxanada vəfat edib.